Və nəhayət, çox dəyərlər Əkizlər bürcü insanları. Sizləri videomda və kanalımda xoş gəldik. Mən illərin taroloqu, karmastroloq və ekstra sens taraxanım. Bu gün nəyə baxacağıq? Göyə aprel, yəni Nisan 2024-də sizlərə nələr göstərir? Həyatınızda Nə kimi dəyişikliklər olacaq? Sevgidə, aşkda, pulda, sağlamlıqda və s. Bu video təsadüf deyil, önünüzə çıxdısa, videodakı enerjiləri almaq və qəbul etmək üçün like edin, abunə olun və bol-bol yorum buraxın, fikirləriniz mənim üçün çox dəyərlidir. İndi isə Əkizlər bürcü insanları sizlərə 4 kart çəkəcəm. 4 kart. Eppaqar burda nə var? Nisan, yəni Aprel sizlərə nə vədidir? Nəvəd edir. Aha. Bunlar təbii ki, ümumi kartlardır və indi isə bir dənə də kart çəkmək istəyirəm. Eni juraq dəstə məni buraxmır. Bu kartı çəkək. Aha. İndi isə gəlin baxaq. Sevgi də siznə nələr gözləyir? Sevgi də sizlərnə nələr gözləyir? Aşkda nələr var? Münasibətlərdə nələr var? Kariyerada nələr gözləyir? Kariyerada nələr var? İşdə nələr var? Və sağlamlığınıza da bir kart çəkək. Bir də evrəndən, yəni bütün enerjidən, tanrıdan sizlər üçün bir mesaj istəyərik. Və nə isə, dəyərli qızlar, diqqətlə məni dinləyirsiniz. Öncəliklə deyim ki, səfgi həyatınızda əgər münasibətiniz yoxdusa da Münasibətlərinizdə, çevrənizdə, dostlarınızla, ailə üzvlərinizlə, yəni bəlkə sevgi yalnız partnyor deyil, yəni ailə üzvləriniz ola bilər, dostlarınız, iş yoldaşlarınız və sair sizi əhatə edən çevrə ilə mübahisələr yaşaya bilərsiniz. Yox, əgər həyatınızda biri varsa, sevgiliniz, nişanlınız, həyat yoldaşınız və sair, baxın, onunla da bir küçlük dövrdən keçə bilərsiniz. Onunla da aranızda bir anlaşılmazlıq, anlaşılmazlıq deyirəm sizə, anlaşılmazlıq bilər. Hətta flört dövründə də olsanız belə bir anlaşmazlıq ola bilər. Bir-birinizi başa düşməmək, xüsusilə də qarşı tərəfə, yəni sizi başa düşməməyə, sizi çösə bilməməyindən irəli gələn bir sıra belə deyim, anlaşmazlıqlar yarana bilər və bu da münasibətlərin pozulmasına gətirib çıxara bilər Nisan'da. Bu bir. Və e, gələk indi sizin karyera həyatınızda, karyera həyatınızda bir e, yuxululuq, bir yatmaq dövrü kim bir döənəm görür sanki əlinizi qoymusunuz başınızın altına, yatırsınız, yatırsınız, yatırsınız və başqa heç nə eləmirsiniz. Bu o deməkdir ki, yəni kartın mənası ə, mənə verdiyi enerji o deməkdir ki, nə qədər ə, güclənmək istəsəniz də, nə qədər çırpınsanız da olduğunuz yerdən qalxa bilmirsiniz. Yenə də diyrlənib gəlib eyni nöqtədə durursuz, yenə yəni eyni yerə düşürsüz. Yəni heç bir irəliləyiş yoxdur sizdə. Hətta nəinki irəliləyişlər, yenə yəni həvəsdən düşmüş bir əkizlər görürəm. Sanki bir anlıq belə o qədər hər şey üst-üstə gəldi, o qədər hər şey qatma qarışıqdır. Bir çox insanmı deyim, bir çox yerim deyim, yəni onu hələ bir tərəfə dartır və hamı ona məsuliyyət gözləyir və əksizlər də artıq nə edəcəyini bilmir. Ortadakı getgəllərdə yorulub və artıq hər şeyin başını buraxıb belə bir ə, rahat enerjisi var da, necə olarsa olar tipdə. Ə, amma onun deyim ki ə, çətinlikləriniz mütləq şəkildə Nisan ayında, yəni aprel ayında da sizi izləyəcək. Aprel karyera, həyatınızda bir az belə sözlü, söhbətli, gərilimli, qarışıq bir ay ola bilər. Hansısa belə böyük bir ə, necə desəm, böyük bir zərbə görünmür sizə qarşı, əgər işiniz varsa, dövlət işində işləyə bilərsiniz və ya rəsmi işdə. Konkret böyük bir zərbə görünmür, amma sanki bir ə, birlərilə bir mübahisə ola bilər, tartışma ola bilər, yaxud da işinizə zərər verəcək hansı kənar müdaxilələr ola bilər. Biraz bu baxımdan diqqətli olmalısınız. Və növbəti kartımız sizin sağlamlıq həyatınıza bağlıdır. Sağlığınızla deyir, uşaq oyuncaqla oynayan kimi oynayırsınız. E, sağlığınızı çox belə e, bizsiz e, sanki atmısınız. Arxa plana birəs sağlığınıza qarşı diqqətsizlik var sizdə. Amma Əkizlər bürcü insanlar hiss edirəm ki üzü yaza doğru xüsusilə də aprel ayında bir balaca belə çox ciddi ya da böyük bir xəstəlik elərsiz kimi deyil, amma bir balaca soyuqdəymədə nəziyyət çəkə bilərsiz. Məsəl üçün, yəni yaxud onurğa, sinir, bu tip ağrılardan nəziyyət çəkə bilərsiz, əzələ ağrılarından. Yəni bir soyuqla əlaqəli, soyuqdəymə ilə əlaqəli durumlar ola bilərsiz də. Buna diqqət etməlisiz və sağlamlığınızla oynama yəni sanki bir şey sizə zərərdir, bunu bilirsiniz və bunu edə bilərsiz. Hər Nisan'da, Aprel'də amma eləməyin. Yəni sağlamınızla uşaq oyuncaqla oynayan kimi oynamayın. Yoxsa bir şeyləri düzəltmək məcburiyyətində qala bilərsiniz, yəni irəlidə əməliyyat və ya uzaq başqa bir şəkildə. Növbəti kartımız, növbəti kartımız e, mən mesaj istədim. Dedim ki, bütün enerjidən, tamdadan, evrəndən hansı mesaj var əzizlərimə? Və kartda qaranlıq bir gecə, hər tərəfi isə ulduzdur. Bu nə demək istəyir kartım? Kartım demək istəyir ki, əzizlərim, indi biraz kölgəli, dumanlıdır həyatınız. Biraz e, şəxsi həyat nə tam var, nə tam yox kimidir və hər eyni zamanda da bircə dəqiqə müsirin bərpa edir. Hə. Deməli, nə tam var, nə tam yox kimindir. Yəni bir ortada qalmışlıq hissi var. İstər işdə, istə şahsi həyatda. Əslində həyatınız o qədər də pis deyil hər şey yoluna qoya bilərsiz. Yəni hələ də keçdil toparlamaqca sadəcə sanki siz nəsə eləməkdən yorulmusunuz, bezmisiniz, möcüzə baş verməyini istəyirsiniz, nəsə baş versin, təkan versin, siz əmək sərf eləməyəcəksiniz, siz artıq etsin eləməyəcəksiz, sadəcə möcüzələr olsun, böyük pullar gəlsin ya da şəhir olsun, sizi vəziyyətdən çıxartsın deyirsiniz. Belə bir şey olacaq. Mən sizə deyim açıqcası, amma apreditdə yox ilər ki, aylarda xüsusilə də 6-cı, 7-ci aylara sizlər üçün bir möcüzə gözləyirəm mən. İnşallah, xeyirlisi aydınlanacaqsınız. Yəni o qaranlıq gecə aydınlanacaq, amma aprel də aprel isə əslində sizin üçün pis aydır. Sadəcə bir qədər durğun və tənbəllikdən, yorğunluqdan, ə, necə deyim, qarışıqlıqdan çıxmanız gərəkən bir aydır. Yəni toparlamalısınız sözünüzü hər mənada. Fırsət əslində fürsətdir. Nisan, aprel, yəni sizin çox fürsətli ki, özünüzü toparlayasınız. Hər şey yenidən başlayasınız. Yaxşı məna da özünüzü sübut edəsiz çevrənizi, də işinizdə. Hələ də heçnə bitməyib. Hələ də nəyinsə sonlandığını görməmişəm sanki. Hər şeydə bir şans verilir sizə, şəxsi həyatda da, işdə də. Yəni tam kəsib atmırlar sizi. Və məncə də siz də bundan istifadə edib ayağa qalxıb bir şeylər eləməlisiz. Və indi isə baxaq genel Ümumiyyəti vəziyyətə nə var? Kartlar nə deyir? Kartlar deyir ki, baxın əzizlərim, biri görünür burada. Və bu biri su ünsürü ola bilər. Çünki kartımız Əqrəb bürcü insanlarını, Əqrəb yəni simvolizədən bir kartdır, ölüm kartı, Əqrəb bürcünü və su ünsürü insanı ola bilər. Ya da su ünsürü yüksələnində Günəş ay bürcü üçündən birində ola bilər. Ümumiyyətlə emosional bir insan ola bilər gəçəcəsi emosional bir insan və bu emosional insan üstünüzə üstünüzə gələ bilər. Yəni sanki sizin bir səhvinizdən tutub üstünüzə üstünüzə sürə bilər atını, eyni bu ölüm kartındakı ölüm kimi və gözlə siz onun qabağına keçirsiniz ki, yəni etmə, eləmə, elədiyin şey mənə zərər verir, amma o yenə də gəlməkdə davam edir, israrçıdır ki, bir şeyləri ya sizinlə bitirsin, ya sizin həyatınızda bitirsin. Və növbəti kartda gözlə siz savaşırsınız bir adama qarşı yox nə qədər insana yaxud da nə qədər problemə qarşı savaşırsınız. Əlinizdə də cəmi bir dənə imkan var. Ya bir dənə işdir, ya bir dənə köməkdir, dəstəkdir, insandır, ya bir nəfərə güvənirsiniz, bilmirəm, söhbət nədən gedir. Ya ola bilər özünüzün hansısa bir ideologiyası, ideyanın uğrunda savaşırsınız, yaxud özünüzə aid bir şeyi qorumaq üçün savaşırsınız. Və görüsüz burada da kömək istəyirsiz, əl açmısınızsınız. Yəni kimiisə köməyə və dəstəyə ehtiyacınız var, bir kömək istəyirsiniz və o köməyi alacaqsınız və o köməyi alıb da təzədən kontrol edir ə e, necə deyirlər bərpa edəcəksiniz. Yəni ipləri əlinə alacaqsınız o arabanı, siz o həyatı, iş həyatıdımı, sevgi həyatıdımı fərqi yoxdur, o ipi əlinizdən qaçmış olan həyatınızsa, onu təzədən idarə edə biləcəksiniz. Sadəcə dediyim kimi Nisan, aprel toparlanma sürəcidir baxın birlərlər üstün üstünə gəlir. Həssizi zorlayır ki, bir şeylər bitirsin, sizinlə yoxda sizdə. Siz savaşırsınız, ancaq tək gücünüz çatmır, çünki təksiz və kömək. Burda bir dəstək oldular sizə, dəstək aldınız. Ailənizdimi, çevrənizdimi, güvəndiyiniz birisidirmi, yaxud maddi dəstəkdimi, bəlkə getdiniz bankdan pul aldınız, bilmirəm təbii olaraq nədir. Və bu müddətdə, yəni sanki bir birisi də birliləri də birisi ya da birləri yanınızda oldu, ortaqlıq edə bilərsiz, yaxud problemi birlikdə həll edə bilərsiniz və sonunda ipləri ənə altız. Bu qədər dəyərli əkizlər, sizləri çox sevirəm. Özəl baxım üçün hara yazırsınız? Tarotici Instagramıma. Hələlik, gələn görsənədəyik.